Salam, hər vaxt xeyir olsun, əziz kanal izləyiciləri. Xırdalan şəhərində 119 nömrəli avtobus dayanacağının axırında belə bir 5 otaqlı həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Bura gördüyünüz kimi 119 nömrəli avtobus marşrutunun axırıncı остановкасıdır. Burada mağazin açmaq olar. Həyətə rahatlıqla maşın girir. Yəni trapı var. Ehtiyatla su çəni qoyulub. Biz daxil oluruq evin içərisinə. 5 otaqdan ibarətdir. Bura holdur. Bura bir otaqdır. Köhnə dədə-baba evidir. Yəni iki daşdan tikilib, döşəməsi laminatdır. Qubçalıdır. Bura sanitar qovşağıdır. Bura mətbəxidir. Biz qalxırıq ikinci mərtəbəyə. Evin də torpaqlı küçəsi var. Bu bir otaqdır. Yəni kombisi qoyulub, kombi aparatı qoyulub. Bu ikinci otaqdır. Bu üçüncü otaqdır. İkinci mərtəbədə sanitar qovşağı var. Bu da dördüncü otaqdır. Dediyim kimi kupçalıdır. Start qiyməti 120 manatdır. Endirim olacaq. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.